deyirəm ki, məsləhət. Ay, mənə bir. Bir dərsi qurban olum, bir dərsi. Qurban olum. Gecə. Alo. Eş. Yox, yox, qardaş. Şirindir, atasıdır danışan. Bəli, bəli. Necə, necə, nəyin oğlu? Sağ ol da valla, mən bu yaşa çatmışam, mən hələ belə söhüş eşitməmişəm. Neyini pişirin? Facebookda qıza yazıb, qələt eləyib. Ay qardaş, mənim oğlum elə oğlan... Mən ona o tərbəni verməmişəm, qələt eləyib, mən ona ölçü götürərəm. Qardaş, belə söhüşlər söhüş... Qorxdum deyəsən, kimdən dərsən? Yox, Fəli, yox, başqa adamdır, mənim dostum deyil, mən qorxan oğlanam. Bax, bir dənə dostum var, ona restoran açmışıq, şərikinə. İndi hərə bir iş görür, başa düşdün, indi hərə bir işdən məşğuldur. Mənə şeyi götürmüşəm, o qapıda deyənsən, o axırda acı qalan təyirsən. Hə, səviyyəli işdə, hə, onu götürür. Aysa, hə, bu iş. Qulaq əsir, gəlindi mən sənə inandım da. Hə, qorxunlar kişi səsi ilə danışır, niyə özüm tutdum, hə, yeki oğlansam. Hə, gəlmişik bura, bana məsləhət verir, bir-iki günlə gedirəm əskər, sən də burada ağzına gələni danışsam, bana məsləhət ver. Qulaq əsir, Fəli, bax, mən əslində əskərlikdə olmalıydım. Başa düşdün, əskərliyimə bir gün qalmış. Vurdum birini. Vurdum, anlaşmayız. Bastar məni içəri. Hələ bir ilə orada əskərlik kimi seçdim, başa düşdün. Gedənmədim, yoxsa mən sənə nələr danışaram, amma daxırısı yoxdur. Onun daxırısı yoxdur, əskərlikdən mən bilirəm, mən teymalı bilirəm. İndi mən bayaq sana ona baş salam, sən mənə qulaq asmırsan. Bax, əskərliyə gedəcəksən, orada söhbətlər var. Bunları bilməlisən. O məsələn, bax, sözlər var orada. Dinivalni. Dinivalni. Dilmək yapma, yavaş yavaş öyrənəsən. Bax, məsəl üçün, kazarma. Bozarma. Məsələ ətim tarafa. Kazarma. Kazarma. Deyəmirəm, onu deyəmirəm. Açko. Aşko. Yox, aşko yox, açko. Aşko da, aşko. Ala, hə, gedər. Mən o deyəmirəm, heç çıxı ərfim deyəmirəm. Eyni şeydir, açko. Bax, məsələn, bax, lezva. Lezva, onu deyə bilirəm, lezva. Ay, sabah, lezva. Sonra, nə bilim, mən sənə deyim. Gəl, indi birini də mən sana deyim, sən deyələr. Deyə bilərsən. Bax, deyirəm, məsəl üçün, kepsi-depsi sasiya. Ay, git, onu sən deyə bilmirsən, mən necə deyim? Hə, doğrudan, qoyan da başqasını deyim. Onda deyə bilərsən, psixləşdirə bildiklərimizdənsiniz mi? Sən də nələr var? Hə, özünüz deyə bilərsən. Sən də nələr var?